162 saylı orta məktəbdə intihar edən 8-ci sinif şagirdi Elin Hacıyevanın ölümü ilə bağlı məktəbin direktoru Sevinc Abbasova cinayət məsuliyyətinə cəlb edilib. Sevinc Abbasova cinayət məcəlləsinin 143-cü təhlükədə qoyma və 314.2-ci səhlənkarlığı zərər çəkmiş şəxsin ölümünə səbəb olduğu da maddələri ilə ittiham olunur. Dünən təqsirləndirilən şəxs barəsində həbs qəti imkan tədbiri seçilməsi üçün prokurorluğun təqdimatına baxılıb. Səbai rayon məhkəməsinin hakimi Anar Tanrıverdiyə məhkəməni təxirə salıb. Sabiq direktor barəsində bu gün qərar qəbul ediləcək. Qeyd edək ki, hadisədən sonra Təhsil Naziri Zeyhun Bayramovun əmri ilə məktəb direktoru, müavini və psixoloq işdən çıxarılıb.